Abi sabah televizyon kanalı izleyiciler, son zamanlar Canan Prezident'in sahaya gösterdiği kaygılar 7 sayılı Birleşmiş Şehir Hastanesi'nde can etmemişti. Hastanın hakkında ise Sağlık Nazirliği'nde ve tabi diğer baş idarede de bu hastane hakkında çok danışılıp çok işmişti. Yani bu amalla, bu maksadla biz 7 sayılı Birleşmiş Şehir Hastanesi'nde olduk. Hastanenin icraçı başhekimi Şeriye Hanım Seferova'yla görüştü. Bizim aralarından suallara cevap aldık. Ve sonunda biz tarafından onun mükafatlandırılması tabii ki size açık şekilde eğlenecek ve devlet televizyonunda bu bağlamda haberlerde de yayınlanacak. Karşımız Seyit Şeriye Hanım. 7 sayılı Birleşmiş Şehir Hastanesi'nin başhekimi icraçısı Seferova Seriye. Səriyyə xanım, xəstəxana bu neçə bölümdən ibarətdir və burada nə qədər tibb işçiləri var, çalışır? Bizim 7 sayılı Birleşmiş Şehir Hastanesi poliklinika ve stasyonlar şöbələrindən ibarətdir. 300 işçilərin sayı 346'dır. Stasyonlarda bizdə qəbul şöbəsi, terapiya, pediatriya şöbəsi, cərrahiyyə, anesteziyologiya, reanimasiya şöbələri vardır. Ümumiyyətlə, bu xəstəxanada əsasən neçə çarx paylığıdır və böyük vətən müharibəsi və şəhid ailələrinə kimi güzəştlər olunur burada. Bizim xəstəxanamız 100 çarpaylıq. 100 çarpaylıqdır. Böyük Vətən Müharibəsi əllərinə və şəhid ailələrinə dövrü olaraq vaxtaşırı müayinələrdən, tibbi müayinələrdən keçirilir və onlara tibbi xidmət çalışırıq ki, daha yüksək səviyyədə təşkil olunsun. Yataq xəstələrimiz evlərdə müayinə olunurlar, laborator analizlər də evdə keçirilir və imtiyazlı dərman qruplarıdır, onlara yazılır vaxtı-vaxtında. Bugün dövlətimizin sizin xidmətinizə verdiyi dəyər necə qarşılayırsınız? Çox, ne dediğim, bu mənim üçün belə inanılmazdı, biraz ne diyeyim, mən çox-çox minnətdaram ki, mənə belə bir təqdim, belə bir mükafat layiq olunub. Mən çalışacağım daha işimdə daha məsuliyyətli olun. Yeni yaradılmış təbiblə bağlı nə deyə bilərsiniz? Yəni bu sizin işinizə töhfəsi verir mi, yoxsa yox? İcbari ki, bu sığorta əhalinin daha etibarlı və keyfiyyətli tibbi xidmətinin imkanlarını daha da artıracaqlar. Biz səhiyyə işçiləri də ona üçün, bu səhiyyə işçiləri üçün də düşünürəm ki, səhiyyə işçiləri ilə xəstələr arasında, səhiyyə müəssisələri ilə xəstələr arasında olan münasibətlər daha da bizim üçün münasibətlər yeni nizamlayacaq, daha effektiv, daha etik, daha ədalətli dövrün tələblərinə tibbi xidmətlər daha da uyğun olacaq. Fürsətdən istifadə bizim televiziya vasitəmiz ilə Azərbaycan Respublikasının Prezidenti, Cənab Səhiyyə Nazirliyinə və valideynlərə, xəstələrə demək istərdiniz? Xəstələrə Sağlamlığın qalması ilə bağlı nə tövbələr verərdiniz mi? Xəstəliklərin vaxtında vaxt həkimə müraciət etsinlər mi? Yoxsa bəzi yəni xəstələr həkimə getmirlər, bu da xəstəliyi uzun yatıb, müəyyən bir fəsadlar gəlib çıxardıb, bəyə xəstələr demək istərdiniz? Bunun üçün də həkim və tibb bacıları əhalinin arasında sanitar maarif işini daha da artırmalıdırlar. Əhalinin maarifləndirilməlidirlər. Xəstəliklərin profilaktikası, müalicəsi haqqında məlumatlar verməlidirlər. Xəstəliklər vaxtında aşkar olunmalıdır, vaxtında qospitalizasiya və müalicə təyin olunmalıdır. Əsasən bu xəstəxanaya daha çox hansı xəstəliklərlə bağlı müraciətlər olunur? Deməli, ən çox olur bizdə ürək qan damar sistemi xəstəlikləri, tənəffüs sistemi xəstəlikləri, şəkərli xəstələr, şəkərli xəstələr ən çox olar. Çox sağ olun, sizə təşəkkürümüzü bildiririk, sizə bölsün. Və biz sizin baş həkimi, tibb bacısının otağına və bir neçə xəstənin danışmasını müşahidəni aparmaq istəyir, olar mı? Bəli, buyurun, çox çox minnətdaram.